Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Metronun Nərimanov stansiyasının yaxınlığında baş verən yanğın davam edir. Yanğınla əlaqədar Ağa Nemətullah küçəsindən Təbriz küçəsinə nəqliyyat vasitələrinin hərəkətinə məhdudiyyət qoyulub. Bu barədə Bakı Nəqliyyat Agentliyindən məlumat verilib. Ərazidə nəqliyyat sıxlığının yaranmaması üçün zərurət olmadığı halda bu istiqamətdə minik avtomobili ilə hərəkət etməmək tövsiyə edilir deyə məlumatda qeyd edilib. 09:13 Bakının Nərimanov rayonunda yanğın başlayıb. Bir az oxazı istinadən xəbər verir ki, hadisə metronun Nərimanov stansiyasının yaxınlığında yerləşən metro GT ticarət mərkəzində baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən maşınları və canlı qüvvəsi cəlb edilib. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə qurumun 112 qaynar telefon xəttinə Bakı şəhəri Nərimanov rayonu Təbriz küçəsində yerləşən obyektlərdə yanğın olması barədə məlumat daxil olub. Məlumat qəbul ediləndən dərhal sonra FHŞ-nin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri yanğın baş verdiyi ünvana cəlb olunub. Hal-hazırda yanğın söndürmə işləri davam etdirilir. Əlavə məlumat veriləcək.